Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Gecə qərar qəbul olundu, dollar bahalaşdı. Bizim Soğaz xəbər verir ki, son illərdə Türkiyədə iqtisadi çətinliklər və inflyasiya nəticəsində ABŞ dollarının Türk lirəsinə nisbətdə məzənnəsi sürətlə yüksəlir. 2024-cü ilin oktyabr ayında doların məzənnəsi 34,28% TL-yə çatmışdır. Bu isə bir il əvvəlki məzənnədən təxminən 23,29% artım deməkdir. Bahalaşmanın əsas səbəbləri Türkiyədə doların bahalaşmasının bir neçə mühüm səbəbi var. 1. İnflyasiya. Türkiyədə yüksək inflyasiya davam edir və bu, milli valyutanın dəyər itirməsinə gətirib çıxarır. İnflyasiya həm idxal olunan malların, həm də gündəlik tələbat mallarının qiymətlərinə təsir göstərir. 2. Mərkəzi Bankın siyasətləri. Türkiyə Mərkəzi Bankı faiz dərəcələrini artıraraq inflyasiya ilə mübarizə etməyə çalışsa da, bu addımlar hələ də gözlənilən nəticələri vermir.